Ermənistan parlamentinin əməkdaşı Tural Gəncəliyevi ölümlə hədələyib. Ermənistan parlamentinin Xarici Əlaqələr Komitəsinin əməkdaşı Lilit Gözəliyan, Milli Məclisin deputatı, Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyevi həbsxanada başını kəsəcəyik deyərək təhdid edib. Kanal 13 xəbər verir ki, bu barədə Tural Gəncəliyev Facebook hesabında paylaşım edib. İcma sədri qeyd edib ki, Ermənistanın uzun illərdir yaratdığı Azərbaycana fobiya və etnik nifrətin bariz nümunəsi olan davranışa görə həmin şəxsin tutduğu vəzifəsindən ən qısa müddətdə kənarlaşdırılması labüddür.